Elma, Xocalıyla bağlı fikirlərin zəhmət olmasa. Bu günləri xalqımız Xocalı soyqırımının 28-ci il dönümünü qeyd edir. Və görürsünüz, 10 minlərlə, 100 minlərlə insan Xocalı şəhidlərinə öz ehtiramını ifadə etmək üçün gəlirlər, güldəstələri qoyurlar. Və 28 il Xocalı soyqırımından keçdikdən sonra qənaətimiz belədir ki, hələ də bu cinayəti törətmiş şəxslər öz cəzasını almayıblar. Bilirsiniz ki, olan da Heydər Əliyevin Xocalı soyqırımının dünyanın tanınması istiqamətində çox böyük işlər görür. Məhz onun təşəbbüsü ilə 1994-cü ildə bilirsiniz ki, Xocalı soyqırımına Azərbaycan parlamenti hüquqi, siyasi qiymət verdi. Bundan savayı ölkə prezidenti Cənab İlham Əliyev Ulu Öndərin siyasətini məhz bu istiqamətdə də davam elətdir və Cənab prezidentin bütün beynəlxalq, mötəbər tribunalardan hər zaman Xocalı həqiqətlərini, Qarabağ həqiqətlərini beynəlxalq ictimaiyyətə satdırır. Elə bu günlərdə bilirsiniz ki, Münhen Təhlükəsizlik Konferansı çərçivəsində də Ermənistan Baş Naziri debatında bütün dünyaya bəyan elədi ki, Xocalıda soyqırım törədilib və bunu erməni silahlı qüvvələri ediblər. O zaman ki, Sovet İttifaqının 366-cı motatlısı alay ilə birlikdə. Və eyni zamanda ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyev hansı beynəlxalq tədbirdə olsa Xocalı soyqırımına toxunur və bu məsələlər beynəlxalq ictimai fikirə çatdırır. Xüsusilə də mən Leyla xanım Əliyevanın, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın 2008-ci ildən start verilən Xocalı Ədalət kampaniyasını qeyd eləmək istəyirəm. Və bütün bu atılan addımların sayəsində bu günlərə dünyanın 10 dövlətinin parlamenti Xocalı soyqırımını məhz soyqırım kimi tanıyıb, Birləşmiş Ştatların 22 ştatı məhz soyqırım kimi tanıyıb və burada ilahi ədalət də var ki, Xocalı soyqırımını törətmiş, ona rəhbərlik etmiş şəxslərdən biri, bəlkə də birincisi olan Serik Sarkisyan Ermənistan keçmiş prezidentinə qarşı cinayət işi açılıb və bir-iki gün bundan qabaq Xocalı soyqırımının 28-ci il dönümü ərəfəsində onunla bağlı məhkəmə prosesində başlanıb və yəqin ki, o ağır cinayətlərinə görə həbs ediləcək. Düzdür, burada Xocalı soyqırımının da onun əlinin bu qana batması, onun cinayət, bu məsələdə cinayətkar olması qeyd olunmayıb. Amma bu, bugün belədir. Sabahları İstisna deyildir ki, ona qarşı, deməli, o cinayət, onun bütün bu cinayətlərinin üstünə Xocalı soyqırımının törətməsi ilə bağlı cinayət də əlavə edilsin və necə deyəli, ilahi ədalət zəfər çalsın. Biz buna inanırıq, həmin gün uzaqda deyil və biz inanırıq ki, mütləq buna tam varlığımızla inanırıq ki, bir gün Xocalı soyqırımını törətmiş o vəhşilər, o ermənilər öz cəzalarını alacaqlar. Az öncə müxalifət partiyaların nümayəndələri ilə polis arasında insident yaşandı. Onlar qeyd edirlər ki, bizim Xocalı abidəsində ziyarətimizə süni əngələr yaradılar. Bununla bağlı fikirlərin zəhmət olmasa? Hələ dəfələrlə bunu şahid olmuşuq ki, istə 20 yanvar hadisələrlə bağlı, istə Xocalı soyqırımı ilə bağlı belə mərasimlərdə müxalifət həqiqətə uyğun gəlməyən mövqe ortaya qoyur və məhz xalqımız öz şəhidlərini bugün ehtiramla yad edir və belə günlərdə belə siyasi ambisiyalar ortaya qoymaq, süni şəkildə bir gərginlik yaratmağa ehtiyac yoxdur. Hesab edirəm ki, hamı kimi bir müxalifət nümayəndələri də çox rahat şəkildə gəliblər, mən özüm elə bunun şahidi oldum. Gözümün qarşısında bu günlər bir çox müxalifətin nümayəndələri deməli, birlikdə gəlib deməli, öz güllərini bu ana haraya abidəsinin qarşısına qoydular və bu xalqın bugünkü bu prosesdə iştirakında onlar da öz deməli, iştiraklarını ortaya qoydular. Bu evə də hesab edirəm ki, burada süni şəkildə nə isə bir gərginlik yaratmaya ehtiyac yoxdur. Heç bir problem yoxdur. Hamı kimi müxalifət nümayəndələri bu günə rahat şəkildə gəlib öz deməli, bu gün o abidənin qarşısında öz addımlarını atırlar.